Son zamanlar gənc qızlarda, həmçinin reproduktiv yaşlı insanlarda dermoid kistalar geniş yayılıb. Dermoid kistalar bədənin hər yerində rast gəlinir və daxildə inkişaf edir. Mütəxəssislər bildirirlər ki, dermoid kistlər şiş kimi görünsələr də bu kistlər ümumiyyətlə təhlükəli deyil. Yarandığı nahiyədən asılı olaraq digər orqanlara təzyiq olarsa, cərrahi yola çıxarılması lazım ola bilər. Xəstəlik adətən menstruasiya hələ başlamayan bəzi qızlarda yaranır ki, bu da risk faktoru daşıyır. Yumurtalığın dermoid kistası yumurtalıqda xoş xasiyyəli törəmədi. Bətin daxili dövrdə dəri toxumasının öz normal yerində deyil də yumurtalığın içərisində onun rüşeyminin qoyulması nəticəsində yaranan bir kistlərdir. Xoş xəstəlik kistlərdir. Bunlar bəd xəstəliyə çevrilmə ehtimalı çox az hallarda rast gəlinir. Bu adətən kisti möhtəviyyatı dəri, tük, dırnaq, bəzən başın dərisi belə olur və bu yaş artdıqca necə ki böyümə gedir və bu kistlərdə də eyni dərinin o içərisindəki möhtəviyyatın böyüməsi ilə bu kistlərdə böyümə gedir. Ekspertlər bildirirlər ki, dermoid kistlər xərçəng hüceyrələri deyil. Lakin hüceyrələr böyüdükdə xoşagəlməz nəticələrə səbəb ola bilər. Bununla belə yumurtalıqların dermoid kistlərinin yalnız 1-2% bədxasiyyəli hüceyrələrdən ibarət ola bilər. Adətən bu xərçəng növü 50 yaşdan yuxarı qadınlarda daha çox rast gəlinir və xəstəliyin tam olaraq konservativ müalicəsi yoxdur. Dərmanlarla kistaları müalicə etmək mümkün olmur. Müalicəsi ancaq cərrahi yolladır. Yəni bu kistlə götürülməlidir. Yəni daha çox müasir dövrdə laparoskopik olaraq həmin o yumurtalığın dermoid kistası tam şəkildə götürülür. Lakin bu zaman yumurtalığın sağlam toxuması saxlanmalıdır. Yəni dermoid kistaya görə yumurtalığın götürülməsinə ehtiyac yoxdur. Yumurtalığın öz toxuması, sağlam toxuması saxlanmalıdır ki, gələcəkdə bu qadının hamilə ana olmaq istəyi var. Reproduktiv dövrü var, yəni o ana olmaq funksiyasını davam etdirmək üçün yumurtalıq saxlanmalı, kista götürülməlidir. Təbii ki, bədəndən hər bir çıxarılan material patistoloji müayinəyə göndərilir və patistoloji müayinədə də dermoid kista bu həm makroskopik olaraq gözlə görsənir ki, içində dəri, tük, piy belə hissələr var, hansı ki dəri elementləridir. Həm də patistoloji olaraq təsdiqlənir. Dermoid kista ilə eyni vaxtda hamiləlik də baş tuta bilər və hamiləlik dermoid kista ilə sona qədər davam elətdirilə bilər. Bəzən bu xəstəliyin yaranmasında qadınlar xəbərsiz olur. Çünki kiçik kistaların əlamətləri olmur. Kista böyüdükcə qarının aşağı hissəsində küt ağırlıq, təzyiq hissi, sidik ifrazı zamanı ağrılar və tez-tez sidiyə getmə kimi simptomlar yarana bilər. Ağırlaşma zamanı isə qusma, ürək bulanma, bədənin hərarəti yüksəlir. Həkim onu da qeyd etdi ki, kistaları vaxtında cərrahi yolla götürmədikdə ölçüləri böyüyə bilər. Şahnur Qasımova, SV Xəbər.